Rusiyanın Ukraynada apardığı müharibənin 7-ci ayında Putinin elan etdiyi səfərbərlik, nüvə təhdidi və bunun fonunda zəbt etdikləri Ukrayna ərazisində referendum cəhdləri ciddi hərbi və siyasi təlatümə səbəb olub. Xüsusilə qışa doğru Ukraynada müharibənin daha aktiv fazaya keçmə ehtimalı müzakirə olunur. Lakin Ukrayna rəsmiləri bütün hallara daha inamla hazır olduqlarını bildirirlər. Gəlin referendumdan başlayaq. Birincisi, çox gözəl başa düşürük ki, bu saxta bir şey olacaq. Və sonda 80-90% yox, lap 200% da ola bilər. Ukraynanın işğal olunmuş ərazilərində yaşayan sakinlərə bu barədə məlumat verilib. Gözəl anlayırlar ki, bunu tanımaq olmaz. Normal ölkələrdən heç biri bu referendumu tanımayacaq. Rusiya üçün isə bu ilk növbədə öz əhalisi qarşısında hərbi vəziyyətə və Rusiyalı əsgərlərin ölməsinə bəraət qazandırmaq üçün bir alətdir. Xüsusilə də Xarkov vilayətinin azad olunması ilə bağlı xəbərlərdən sonra onlar özlərini itiriblər. Во-вторых, нужно понимать, что это всё равно часть долгосрочной стратегии Путина, которую он вынашивал. Biz hər gün 500-dən çox Rusiyalının ölməsindən danışırıq. Anlamaq lazımdır ki, bu Putinin uzunmüddətli strategiyasının bir hissəsidir. Это стратегия более 30 лет. Назад вернуть старые советские территории. Совет torpaqlarını geri qaytarmağa, təbii resurslarına, insan resurslarına görə Rusiya üçün ən vacib olan Ukraynanı əldən buraxmamağa, qərb ölkələri ilə yaxınlığının, onların hərbi bazalarının ölkədə olmasının və s. qarşısını almağa hesablanıb. Частичная мобилизация. Qismən səfərbərliyə gəlincə, Rusiya ordusunun imkanlarını nəzərə almaqla bunun bir neçə şeydən başqa heç nəyə təsir etməyəcəyini düşünürəm. Первое. Мы видим, увидим большие жертвы среди русских солдат. Это факт. Nəyə təsir edəcək? Birincisi, Rusiyalı əsgərlər arasında daha çox itkilər olacaq. Amma bu həm də Ukrayna ərazisində gərgin döyüşlər olacağı və təəssüf ki, Ukraynalı əsgərlər arasında da itkilər olacağı anlamına gəlir. Üstəlik, cəbhəyanı bölgələrdə yaşayan sadə vətəndaşlar üçün də risk yaranacaq. Qismən səfərbərlik hərbi əməliyyatların müddətini uzadacaq. Ukraynanın işğal altındakı ərazilərini geri qaytarmaq üçün daha çox vaxt lazım gələcək. Rusiyada çox güman, etiraz ab havası daha çox görünəcək. Düzü etirazların kütləvi hal alacağına və böyük kütlə ilə olacağına çox da inanmıram. Русская власть будет пытаться вызывать агрессию и дальше говорить о том, что воюет НАТО. Rusiya hökuməti bizə qarşı düşmənçilik etməkdə davam edəcək. Bildirəcəklər ki, bizimlə NATO döyüşür. С помощью вооружений, которые мы покупаем или берём в кредит. Halbuki döyüşən Ukrayna əsgəridir və o öz ərazi bütövlüyü uğrunda döyüşür. Silahları isə biz öz pulumuza və ya kreditə girib alırıq. Bilməli olduğumuz ikinci şey isə onların nə qədər əsgər, çeçen, dustaq gətirməsindən asılı olmayaraq, bunun yalnız işğaldan azad etmə müddətinə təsir edəcəyidir. Но, если посмотреть на угрозу, которую Путин сказал, amma Putinin söylədiyi təhdidə baxsaq, ona iki tərəfdən yanaşmaq lazımdır. Birincisi, Putin dediklərini etmək üçün texniki imkanlara malikdirmi? К сожалению, имеет. Сделает ли это он? Təəssüf ki, malikdir. İkincisi, o bunu edəcəkmi? O bunu etsə qurbanlar ola bilər. Çox ümid edirik ki, bu baş verməyəcək. Amma buna getsə belə, Ukrayna yenə də kapitulyasiya olunmayacaq. Если это произойдёт, Украина точно не капитулирует. Что касается мобилизации в России, по большому счету для нас это не есть какой-то... Rusiyada qismən səfərbərliyə elan olunması bizim üçün yenilik olmadı. Onsuz da fevralın 24-dündən etibarən ölkəmiz geniş miqyaslı müdaxiləyə məruz qalıb. 24 февраля мы имеем отношение уже с полномасштабным вторжением. Rusiya ölkəmizə qarşı bütün hərbi vasitələrdən istifadə edir. Daha 300 min hərbiçinin müharibəyə cəlb olunması Rusiyanın itkilərinin daha 100-150 min artmasına gətirib çıxaracaq. Будет 100-150 тысяч жертв российских. Biz mübarizəyə hazırıq və bilirəm ki, ordumuz bu şəraitdə də döyüşmə iqtidarındadır. Армия подготовленная выстоит даже при таких условиях. Məsələ Rusiyanın özünün buna nə dərəcədə tab gətirəcəyi ilə bağlıdır. Əhalinin səfərbərliyə ilkin reaksiyası bu qərarın dövlət və cəmiyyət arasında nifaqa səbəb olacağından xəbər verir. Реакция людей на мобилизацию показывают, что это будет воспринято скорее как İnsanlar nə ilə üzləşəcəklərini bilirlər. Onlar qohum əqrəbalarından cəlb ediləcəyi Rusiya ordusundakı vəziyyəti bilirlər. Digər tərəfdən, Ukrayna silahlı qüvvələrinin gücündən xəbərdardırlar.
Ukrayna mənbələrinə inansaq, 100-150 min Rusiyalı hərbiçi müharibənin qurbanı olub. Səfərbərliyin elan olunmasının səbəbi də məhz budur. Biz bir tərəfdən xalqın, digər tərəfdən beynəlxalq təşkilatlarımızın dəstəyini gözləyirik. Polşa artıq bəyan edib ki, əgər beynəlxalq hüquqa zidd olaraq Ukrayna sərhədlərinin dəyişdirilməsinə icazə verilərsə, növbəti dövlətin hansı olacağı sualı açıq olaraq qalır. Buna görə də düşünürəm ki, Rusiyaya bu müharibədə qalib gəlməyə və əraziləri ilhaq etməyə icazə versinlər. Qeyd edək ki, artıq 2 gündür Ukraynanın demək olar ki, bütün vilayətlərində ard-arda həyəcan siqnalları verilir.